Vaxtınız xeyir olsun əzizim vətənlər. Bu laşbek var bir dənə. Tahir İmanov, köhnə köveyin şik. Başlayıb yenə, sinəsi qaşınır. Taxta medal almaq istəyir, siyaquş kimi. Ya da xalq artisti zat. Xaricdə yaşayan, mübarizə aparan insanları təhqir edib o gün. Bu adamlar o dərəcədə tupoy, savadsızdılar ki, deyir, dövlətə qarşı çıxırlar. Biz dövlətə qarşı çıxmırıq. Dövləti idarə edən, hal-hazırda hakimiyyətdə olan avtoritar rejimə qarşı çıxırıq. Ay tupoy. Bizim canımız qurbandı Azərbaycanımıza. Biz diktator İlham Əliyevə qarşı çıxırıq. Deyir, qrantlar ayrılır Azərbaycan dövlətini təhqir etmək üçün. Ay kimin neyinə lazımdır ki, hansısa bir YouTube kanalına, kimlərəsə qrantlar ayrılsın. Bu, böyük bir proje deyil, bu, hansı bir proyekt deyil. Heç kimə də, heç bir dövlətə də İlham Əliyevin hal-hazırda getməsi sərf eləmir. Bu adamı bütün dünyada maymaq, bir lox kimi tanıyır. Hamı ondan istifadə edir. Fransa munisipal binalarını, parklarını təmin elətdirir bu hakimiyyətə. İtaliya, Vatikan kilsələrini təmin elətdirir. Hollandiya ildə bir dəfə bütün köhnə çiçəklərini, güllərini sırıyır o Heydər Əliyevin ad günü olan günü Azərbaycana. İngilislər neftimizi soğurub aparır. Onlara lazımdır İlham Əliyevin getməyi. Xeyr, bəlkə Avropa parlamentində oturan deputatlara sərf edir İlham Əliyevin getməyi. Xeyr, qara ikra ilə bunları təmin edirlər. Villalar, bahalı maşınlar, bəyərbəzəklər alır paylayırlar ki, tək ki sanksiyalar zat tədbiq edilməsin Azərbaycana qarşı. Heç o deputatlara da sərf eləmir İlham Əliyevin getməyi. İlham Əliyev Azərbaycan xalqının boğazından qırtır, aparır bu axmaqlara yedizdirir. Özü kimi axmaqlara. Əzizən vətənlər, bəlkə Ermənistana sərf eləyir İlham Əliyevin getməyi. Xeyr, bu yaxınlarda Paşanyan özü deməmişdi. Bizim bəxtimiz getirib ki, bizim qonşularımız qorxaqdırlar. Bəli, bütün dünyada bu KQB-nin cəlladı olmuş Heydər Əliyev, sonra onun bu qumarbaz oğlu İlham Əliyev bizi rəzil edib. Bizim xalqımızı bir qorxaq xalq kimi təqdim edib. Əzizən vətənlər, Ermənistanın neyinə lazımdır? Elektrik stansiyası tikir, Mostar tikdirir onlar üçün. Oralara da artıq sərmayə qoyurlar. Alıblar Qarabağı, buferli zonaları da var, yiyib içib kəf çəkirlər. Heç Ermənistana da sərf eləmir. Ona görə demək istəyirəm, heç bir dövlətə sərf eləmir hal-hazırda İlham Əliyevin getməyi. Ermənilər bilmirlər ki, sabah bir millətin sevən millətçi gələcək hakimiyyətə, neyin bahasına olur olsun, Qarabağı azad edəcək. Oturublar da sakit. Bu laşbek kişilikdən danışır. Kişi qırığı. Sən görürsən, bu qədər dövlətində haqsızlıq, ədalətsizlik var. Sən də deyəsən, bir tərəfin Şuşalıdır da, niyə İlham Əliyevə demirsən ki, haçan azad edəcəksən bizim Şuşamızı? Niyə demirsən? Kişiliyin çatmır. Kişilikdən bəs danışırsan. Sizi adam edib bu səviyyə çıxartan, Allah ona qəni-qəni rəhmət eləsin, Anar Məmmədxanov. Danışdı da, bir-iki kəlmə parlamentdə iradların bildirdi. Haradasa mübarizə apardı məmurlara qarşı. Nə oldu? Heç İlham Əliyev onu deputat seçdirmədi sonradan. İlham Əliyev belə dostluğa sədaqətli insan idisa, Mədəniyyət Nazirliyini verərdi də. Olardı Anar rəhmətlik Mədəniyyət Naziri. Gör indi incəsənətimiz, mədəniyyətimiz, turizm sahəsi necə inkişaf etmişdi. Ürəyi partladı, öldü. Məmalı şəkildə öldü. Mübarizə aparırdı da, kişilikdən danışırsan. Ha, sizə adam eləmiş adamı. Nə oldu? Bu hakimiyyətdə olan SS-çilərdən də pisdilər. Deyirsən, xaricdə oturub mübarizə aparırlar. İkinci dünya müharibəsində faşistlər Fransanı alanda Charles de Gaulle, hansı ki o vaxt çox adam onu tanımırdı. Uçdu getdi İngiltərəyə. BBC radiosu ilə başladı təbliğat aparıb cəmaatı mübarizəyə çağırmağa. Partizan dəstələri yaratdırdı. Fransızların imizini bütün dünyada qalxızdı. İndi Fransa görün, nə dövlətdir. Faşistlər kapitulyasiya aktını qol çəkəndə çönüb
Fransa bayrağını görəndə şoka düşmüşlər ki, axı biz bunları uduzmamışdıq. Bax, xaricdən mübarizə aparıb Charles de Gaulle. Mübarizə aparmağın fərqi yoxdur, hardan aparırsan. Tək ki, onun effektivliyi olsun. Bu, olacaq inşallah. Ahirətdən danışırsan, lazım deyil. Az qalıb, nə ahirət? Sizin kimlərə hələ bu dünyada cavab veriləcək. Ahirəti gözləmək lazım deyil. Çünki siz həqiqətən də yaltaqsız, nə bilim, şərəfsizsiz, biqeyrətsiz. Çünki hər şey göz yumursuz. Əgər bugün sənin üçün hər şey yaxşıdırsa, bu o deməkdir, bütün vətəndaşlarımızın hər şey əladır. Sənin üçün yaxşıdır, çəkil, öz həyatını yaşa. Əgər sənin vicdanın, qeyrətin o dərəcədədir ki, sən heç nəyə qarışmayasan, hər şey sənin üçün adidir, ged həyatını yaşa. Heç olmasa yaltaqlıq eləmə. Yaltaqlıq edirsənsə, nəyəsə görə, əsil elə nam kişisən. Bir qeyrətsən, alçağın birisən. Bunu da mən sənə dedim. Sənin kişilikdən danışmağa heç bir haqqın yoxdur. Bax belə, diqqətinizə görə hər birinizə təşəkkür edirəm. Sağ olun.